Səkidə dayanaraq taksi gözləyən qadına qarşı başqa bir sürücü tərəfindən qeyri-etik hərəkətlər edilib. Doğru Xəbər Azərbaycan xəbər verir ki, bu barədə görüntüləri Patrul Az saytı yayıb. Görüntülərdə Toyota Prius markalı avtomobilin sürücüsü yol kənarında dayanan xanıma qarşı cinsi qısnama edir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə sorğu göndərildi. Sorğudan cavab olaraq bildirildi ki, görüntülər hazırda araşdırılır, həmin şəxslə bağlı tədbirlər görüləcək. Qeyd edək ki, həmin anları telefonda çəkən xanım videonun sonunda sürücüyə üzünü tutaraq TikTokda baxarsan videova deyir və həmin ərazidən uzaqlaşır.